ABŞ Prezidenti Donald Trump koronavirus əleyhinə vaksin keşfiyle bağlı yeni ümit verici bəyanatla çıxış edib. Telegraf.com xəbər verir ki, o Ağ Evdə keçirilən bir sıra tədbirdə payızda məktəblərin açılması yönündə israrını təkrarlayıb. Stat: Məktəblərə qayıdıb bu siyasi cəfəngiyyata son qoymalıyıq. Demokratlar məktəblərin açılmasını istəmirlər. Çünki bundan 3 noyabr prezident seçkilərində yararlanacaqlarını düşünürlər. Məktəbləri açın. COVID-19-a qarşı bir çox təsirli müalicə üsulu var. Bir çoxu da araşdırma mərhələsindədir. Rekord bir sürətlə vaksin istehsalı yönündə irəliləyirik. Çox yaxın zamanda vaksinin tapıldığı xəbərini eşidəcəksiniz.